Azərbaycan Prezidenti İlham Əliyev Tacikistan Prezidenti Emomali Rəhmonu qarşıladı. Qaraul, fərəqət! Soldan qarşılamaq üçün! Qaraula! Ol! Fəxri Qaraul dəstəsinin rəisi Tacikistan Respublikasının prezidentinə raport verdi. Cənab Tacikistan Respublikasının prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaraul düzülür. Qaraul rəisi polkovnik leytenant Quliyev. Dövlət başçıları Fəxri Qaraul dəstəsinin qarşısından keçdilər. Salam əsker. Tacikistanın və Azərbaycanın dövlət himləri səsləndirildi. Azərbaycan nümayəndə heyəti Tacikistan Respublikasının prezidentinə, Tacikistan Respublikasının nümayəndə heyəti isə Azərbaycan prezidentinə təqdim olundu. Fəxri Qaraul dəstəsi hərbi marşın sədaları altında Azərbaycan Prezidenti İlham Əliyevin və Tacikistan Prezidenti Emomali Rəhmonun qarşısından keçdi. Dövlət başçıları rəsmi foto çəkdirdilər.